insan iki dəfə xoşbəxt olur. Bir dünyaya gələndə əslində. Bir də gedəndə. O ikisinin arasındakı nə deyirlər? Ömür. Yaşamışam böyük hərflərlə. Deyə bilirsinizmi? Belə bərkdən səslə deyə bilərəm ki, bütün dünya işsin. Bəli, yaşamışam. Xəyanət nədir sizcə? Uydurma bir şeydir. Biz ona çox bənd oluruq. Sevgi haqqında danışmaq, Samirə xanım, onu xırdalamaq deməkdir. Bizim taleyimiz yaradıcı adamların taleyi. Belə gətir ki, birinə şeirlə həsr edirik. Birinə də həyatımızı həsr edirik. Dostlarım mənim üçün Allahın elədiklərini hamısını ediblər. Bizə məni dünyaya gətirmək onların misiyası diyor. Seviblər məni, çox seviblər məni. Həmişə mən. Əslində o sevgini də yəqin ki, siz özünüz qazanmışsınız.